Müxalifətin zirvə toplantısı adlı tədbir Klassik Xalq Cəbhəsi partiyasının binasında keçirilib. Dəyirmi masada 100-ə yaxın siyasətçi, QHT rəhbərləri və partiya sədrləri iştirak edirlər. Tədbirdə İskəndər Həmidov, Nemət Pənahlı, İqbal Ağazadə, Elşad Musayev, Rəhim Qazıyev, Əli Əliyev, İlham Əliyev, Qulam Hüseyin Əlbəyli, Əhməd Oruç, Ağasif Şakiroğlu, Pənah Hüseyin, Tural Abbaslı, Akif Heydərli, Bəxtiyar Tuncay, İxtiyar Şirinov, Sərdar Cəlaloğlu, Fuad Əliyev, Ramiz Tağıyev, Əvəz Zeynallı, Elman Türkoğlu və digərləri iştirak ediblər. Tədbir öz işinə Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başladı. Dəvət olunanlardan Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli, Müsavat Partiyasının başqanı Arif Hacılı, İsa Qəmbər və Real Partiyasının sədri İlqar Məmmədov tədbirə gəlmədi. Bir arada ola bilənlər bir arada olmalıdırlar, mütləq olmalıdırlar, vacibdir və bu millətimizin də, özümüzün də buna əşəyət bir ehtiyacımız var. Təşəkkür edirəm, sağ olun. Azərbaycan Xalq Cəbhəsinin ilk dövründən iştirak etmiş Elçi bəy Deyirlinin baş naziri və dostumuz Sənət Zeynəlidir. Mənlə danışaram ki, yəqin ki, mənə icazə versə demək xəstə olduğumu nəzərə alıb, bir bəzi testləri yazdığı ilk dəfədir. Yazmışam. Onlar məntəqdən. Olmazdan irəli gələrək, bilmirəm hansı səbəbdən irəli gələrək, bu günləri bu tədbirə cəmiyyətimizin əksər hissəsinin diqqəti zillənib. Bugün buradan hansısa biz nəticə ilə çıxmalıq, çünki cəmiyyətə növbəti dəfə xəyal qırıqlığı yaşatmaq olmaz. Və burada olan adamlar, mən ilk növbədə siyasi partiyaları nəzərdə tuturam, tarixi məsuliyyətlərini anlamalıdırlar. Çünki daha mən burada sadalamaq istəmirəm, hansı dəyərlərimiz ayaq altındadır. Hamı gözəl anlayır. Burada sadalamağa, bu hakimiyyətin xasiyyətini açmağa, xarakteristika verməyə ehtiyac yoxdur. Çox aydın surətdə burada bir Azərbaycan xalqı var, o bir tərəfdə bu hakimiyyət var. Bu üzvə-üzv yanan qüvvələr arasında münasibətin həll olunması üçün siyasi qüvvələr, buraya yığışan adamlar, siyasi fəallar, ictimai fəallar, alimlər, ziyalılar, yazıçılar, şairə bilmirəm kimlər. Hamı bu işdə iştirak etməlidir. Çünki bu sabahları bu millətin üzünə baxmaq üçün insanların mənəvi haqqı olmalıdır. Və bundan qaradan oyanıb rəng yoxdur. Bu hakimiyyət seçkiləri saxtalaşdı, yenə də sadalamaq istəmirəm. Ona görə də mən hesab edirəm ki, hətta öz adımdan deyirəm, bu hakimiyyətə qarşı mübarizə aparmaq üçün bir təşkilat qurulmalıdır. Hələlik onun formatını bilmirəm, bilsəydim səsləndirərdim. Mənim fikrimcə hər bir hərəkatın başlanğıcında bir nüvə yaranmalıdır. Müxalifətin zirvə toplantısında qalmaqallı hadisə baş verib. Tədbirdə çıxış etmək istəyən şəxslərdən birinə sabiq Daxili İşlər Naziri İskəndər Həmidov söz verməyib və həmin şəxs tədbirdən qovulub. Aydın oldu. Nə dəvət eləmişdiniz ki mənə? Mən dəvət eləmişdim. Kimsə dəvət eləmir. Yaxşı yox. Yaxşı yox. İndi də sözə ən işimizə dözümlü, ən axıra qədər dözən, səbirlə hamıya qulasan və hərəkətdə ilk gündən olan İlşad Bəyidir. Müsavat Partiyasının divan üzvü Tofiq Yaqublu müxalifətin zirvə toplantısı adlı tədbirə münasibət bildirib. Rəsmi müraciət olacaqsa, yəqin onu müzakirə edəcək, böyük əminliklə deyirəm, biz ora qatılmayacaq. Əlbəttə, müxalifətçi eləmək, mübarizə üsullarını seçmək hər kəsin öz işidir, mən həmin adamlara uğur diləyirəm. Amma şəxsən mənim də müxalifət haqqında, mübarizə haqqında fərqli düşüncələrim var. Çünki orada müraciət edilən şəxslərin bir çoxu açıq aydın, yəni cəmiyyət üçün artıq kimliyi bəlli olan adamlardır. Onlardan müxalifətçi düzəltmək də mümkündür. Hətta indən belə reabilitasiya şansları qalmamış adamlar da var. Ona görə mən Müsavat Partiyasının orada iştirakını düşünmürəm. Böyük ehtimalla da belə olacaq. Bir daha təkrar edirəm ki, İskəndər bəy özü də dedi ki, Arif bəy deyib ki, orada olmayacaq. Əlbəttə, oradakıların hamısını mən düşünmürəm. Orada kifayə qədər normal, əqidəli insanlar var, mübariz insanlar var. Amma o 36 nəfərin siyasi ilə tanış olmuşam. Heç cür mən onu bir məqbul saya bilmərəm. Mümkün yəni, belə deyək, o iştirak eləyənlər
əgər bu birliyə birlik yarada bilsələr, ölkədə siyasi situasiya dəyişə biləcək mi? Yox, qətiyyən. Realist olmaq lazım, bilirsiniz, ad qoymaqla, məsələn, Jiqulinin üstə gətirib BMW emblemi yapışdırmaqla o BMW olmur ki, söhbət güclərdən gedirsə də gücü olan partiyalar birləşməlidir. Bizim onsuz da gücümüz çox zəifdir. Yəni, iqtidarla mübarizə müstəvisində öndə olan partiyaların da gücü çox zəifdir. Əgər gücümüz çox olsaydı, biz 25 ildir müxalifətdə olmazdı ki, söhbət. Dekabrın 25-də Bakının Suraxanı rayon məhkəməsində hakim Ceyhun Qədimovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müşaviri Məmməd İbrahimin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Məmməd İbrahim 2015-ci il sentyabrın 30-da həbs edilib və xuliqanlıq ittihamı ilə 3 il müddətinə azadlıqdan məhrum edilib. O, hüquq müdafiəçilər tərəfindən siyasi məhbus kimi tanınıb. Cəzasının başa çatmasına bir gün qalmış, İbrahimə qarşı qadağan edilmiş əşyaların qanunsuz saxlanması ittihamı irəli sürülüb. Bu ittihamla onu əlavə olaraq 6 aya qədər azadlıqdan məhrum etmə cəzası gözləyir. Əziyyətlər çəkirlər ki, bu xalq nəhayət haqq elədiyi azadlığa qovuşsun və inşallah bir gün bu mübarizə öz nəticəsini verəcək. Məmməd bəyi bir gün azadlıqda salamlayacaq. Sağ olun. Sabiq Səhiyyə Naziri Əli İnsanovun qardaşı Əhməd İnsanov dekabrın 24-də vəfat edib. Ancaq Əli İnsanov qardaşının yas mərasimində iştirak üçün müvafiq dövlət qurumlarına müraciət etməyəcək. Çünki bundan əvvəl də nazir qardaş və bacısının dəfn mərasiminə buraxılmayıb. Bu barədə sabiq nazirin yaxınları bildiriblər. Onların sözlərinə görə Əli İnsanov vəkilinə də məsələ ilə bağlı açıqlama verməməsini məsləhət görüb. Bugün Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin səhmdarlarının ümumi yığıncağı keçirilib. Yığıncaqda bankın idarə heyəti sədrinin təyinatı məsələsinə baxılıb. 2018-ci ilin martında bu vəzifəni müvəqqəti icra edən Abbas İbrahimov Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin sədri vəzifəsinə təyin olunub. Səhmdarların ümumi yığıncağında bankın törəmə müəssisələrinə dair bir sıra məsələlərə də baxılıb və müvafiq qərarlar verilib. Eyni zamanda Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin fəaliyyət göstəricilərinə, o cümlədən 2018-ci ilin 11 ayı üzrə maliyyə nəticələrinə dair hesabata münasibət bildirilib.